Salam, hörmətli Safancavar kanalın nam izləyiciləri. Bugün 27 Mart 2024-cü il tarixdə biz hazırda Plakatlar rayonunun Dardaqol kəndərisində olan Ayşəh Saray Şadlıq Sarayının sindəyik. Burada hal-hazırda təmir işləri gedir. Herhalde görürsün, burada yeniden qurma işləri gelir. Mən sizin için çəkib göndərirəm. Bax, yerdə burada xəbərlər yoxdur yerdə. Bu təzə plitalar salonu bəzəcə düzəlib, dilib və bəli görürsünüz. Burada hal-hazırda təmir işləri gedir Ayşəh Sarayda. Orada işləri görürsünüz. Bəli, bax. İşçilər gedir orada. İşlər, təmir işləri gedir hal-hazırda. Bəli, şimdi biz buranı çəkirik sizin için görsün. Bak, təmir işləri gedir Ayşəh Sarayda. Gələn tüm mövsümünə qədər hala açıq olacaqdır. Yəni, bu ilin payız mövsümünə hazır olacaqdır. Əziz dinləyicilər, tamaşıçılar, indi yəni Orucuq bayramından sonra, Ramazan ayının bayramından sonra saray hazır olacaq. Böyle istənilər ya burada öz çadır, töv məclislərini keçirə bilər və müraciət edə bilər rəhbərliyinə, Ayşəh Sarayın. Deməli, işlər, təmin işləri başa çatmaq üzrədir. Bəli, patrolaq dəyişilib, işıqlar dəyişilib. Bəli, burada çox yenidən qurma, bərpa işlər gelir. Bəli. Kuhman da çox, kuhman. Bak burada kuhnada təmir işləri gəlir. Böyle bu bizim mətbəx hissəsidir. Bəli, mətbəx hissəsindən də təmir işləri gəlir. Kim qadağını çəkdi yazan deyə. Bak görürsün, təmir işləri gəlir tam burada mətbəx hissəsində. Bu da Ayşəh Sarayın mətbəx hissəsini göstərir. Çəkim. Burada bütün pərdələr dəyişilir. Pərdə deməli hər cür burada təmir işləri başa çatıb, inşallah Ramazan bayramından tanın kimi bayramından sonra burada pöv üçün tamam hazır olacaqdır. Bəli, burada əvvəllər bildiyiniz gün biraz balaca idi səhnə, hal-hazırda görürsünüz. Bu səhnə böyüdülüb burada. Yəqin orada rəsimlər olacaq, rəsim olacaq, yazı olacaq hər halda. İndi az işlər qalıb burada, çünki işlər başa çatmaq üzrədir. Bəli, səhnə böyüdü, yəni divarlarını görürsünüz ki, bu taxta burulu, hər şey yenidən quruma gedib burada. Bəli, bayaq da çəkdim, mən gördüm ki, yerə təzə bu plitka düzülüb, yəni gələn qonaqlar üçün yəni udobno olsun deyə.